Şuşa istiqamətində hərəkət etdik. Hava çox dumanlı, yağışlı olması əslində bizə duman yağış olması əlverişli bir şərait yaratdı ki, yəni irəliləmə yaxşı oldu. Düşmən qüvvələri bizi görmədilər. Daha yaxşı oldu və yaxınlaşdıq Şuşa istiqamətinə. Tam Laçın koridoruna yaxınlaşandan sonra Laçın koridorunda düşmən qüvvələri bizi Pusquya saldılar. Pusku tədbir oldu. Pusku demək Puskudan biz elə bizim o Salih qardaşımız da yanımızdaydı. Pusku oldu və bizdən yaralananlar oldu və biz Puskuda snayperlərdən istifadə edərək Laçın dəhlizini tutduq. Orada bütün silahları qoyub qaçmışdılar. Özlərinə pramidol vurmuşdular. İynələr hamısı yerdə qalmışdı. Silahların üzərində olan müasir cihazlar hamısı qalmışdı. Yəni kaskaları qalmışdı. Yəni o xüsusi təyinatların piyada da elə silah olmuş. Yəni orada girə bilmədilər. Və orada möhkəmləndik biz. Sonra artilleriya yönləndirməsi ilə təbii ki bizdə o hansı ki o GPS-li saatlar var. O GPS-ləri istifadə etmə bacarığı bizdə hər kəsdə var. Artilleriya koordinatları vererek Çanaqçıda olan düşman mövqelerini vurdular ve düşman gördü ki çıkıp geri çekildiler, kaçtılar, Sığınaq kendine doğru gittiler. Onda Şuşaya 8 kilometre mesafe vardı, hava yoluyla 8 kilometre. Yani herkes fikirleşirdi ki yani o içerisi mən daxil, en yaşlı mən idim, bir de komandir idi. İçerisi mən daxil biz hiç vaxt Şuşanı görmemişik. Yani biz fikirləşdik ki, havaqsa Şuşanı biz görərik də. Yəqin hər kəsə qismət olar, heç kim şəhid olmaz və yaxud da falan. Yəni gördük də, orada olan şəxslərdən demək olar ki, əksəriyyəti Şuşanı gördük biz, amma Şuşanı mən ilk görəndə açığı deyirəm. Yəni Şuşanın daşaltı əgər görmüşsünüz Şuşanın daşaltı istiqaməti necədir? Baxmısınız? Daşlıq kolluqda. Yəni ilk təsəffür bizdə yaranırdı Şuşa belə. Mən oradan görəndə Şuşanı əks yüksəklikdə idi biz. Görəndə fikirləşdim ki, yəni Şuşa budur mu? Yani belədir. Sonra ama o sol tarafa manevr edib keçəndə biz baxdıq ki, cənnət, hər yer meşə, yaşıllıq, gözəllik. Ama daşaltı tərəf biraz tam selkolluq da, yüngül ağaçlıqlar. Yani təsirat çok güzel. Herkes istəyirdi ki, Şuşaya çatsın. Hamı oradan danışırdı ki, biz Şuşaya çatacağız. İnşallah gedər Şuşada namaz qılarıq. İnşallah belə olar, belə olar. Orada Şuşa hamısı məscidlərdir, bilirsiniz. Gedər orada namaz qılarıq. Düzdür, mənə qismət olmadı ama uşaqlar hamısı gedib namaz qılmışlar. Yani şəhid olmayan, yaralanmayan uşaqlardan namaz qılmışlar. Yani təsirat gözəldir, həqiqətən də. Yani bir hərbiçi kimi, bir döyüşçü kimi ilk Şuşaya girən bir hərbi hissənin bir idarə etmə zabiti kimi yani təsirat böyükdür.